ustaları və satıcıları və həm də sürücüləri, avtomobil ehtiyatçıları biznesində maarifləndirmək məqsədi daşıyır. Bəli. Və ona görə biz bundan canla başla razı olduq və heç də peşman deyilik, çox razıyıq. Çox. Amma mən bir balaca bugün verilişin formatının dəyişməyi təklif eləmək istəyirəm Raqif bəyə. Hı-hı. Mən bir 10-15 dəqiqəlik verilişin aparıcısı olub Raqif bəyə suallar yağdırmaq istəyirəm, suallar vermək istəyirəm. Çünki mən bilirəm ki, dinləyicilər tərəfdən də bəzi suallar var ki, onları sizə verib sualların cavabını almaq istəyirlər. Mən sizin bu verilişin 7 illiyini yenə də təbrik edirəm. O gün olsun 17, 27 və ondan daha çoxlar yaşları qeyd edirsiniz və həmişə avtomobil ehtiyatçıları biznesindəki o radio verilişlər, gələcəkdə bəlkə televiziya variantı ola bilər inşallah. Hı-hı. Orada həmişə birinci olasınız, həmişə irəlidə olasınız. Sizinlə bərabər əlbəttə ki. Və fürsətdən istifadə edib sizə bir neçə sual hazırlamışam, o sualları sizə vermək istəyirəm. Maraqlıdır, yəni müsahib olmaq. Mən rolumu dəyişdim, indi verilişin aparıcısı rolunu mən keçdim və Raqif bəy qonaq kimi 106.3 masterclassda qonaq kimi iştirak edirsiniz. Özünüzü sevirsiniz. İlk dəfədir həqiqətən qonaq yəni və doğrudan da artıq sən qonaqsan deyəndə adamın obrazı dəyişir. Adam artıq efirdə özünü bir qədər başqa cür hiss edir həqiqətən də. Onu hiss elədiniz. Birinci məsələmə çatdım. İkinci, verilişin yaranmasında fikir nə idi? Verilişi yaratmamışdan qabaq fikir hardan yarandı sizə? Kimdənsə məsləhət aldınız, kimsə bunu sizə bir yol olaraq göstərdi, yoxsa özünüz oturduz bu verilişi yaratmaq istədiniz? Yox, yəni bunu bir neçə dəfə demişəm, yəni mən o vaxt özümün bir Daewoo bir avtomobilim var idi və avtomobil biraz köhnə avtomobil idi, belə deyək də xarab olub tez-tez və mən ustaya gedirdim. Bir dəfə getdim o vaxt Arzu ustanın yanına, hələ işdə peş tanımırdım, yəni istiqamət verdilər, getdim çıxdım ora və orada nə məsələ idi? Deməli, mənə ehtiyac səsi lazım idi. Dedilər ki, bu Daewoo üçün iki dənə yerdə ehtiyac səsi satılır. Biri indiki deməli şəhər yol polisi idarəsinin yanında Osman gedirdilər, bilmirəm heç dükanın adını. Dedilər ya ordadır, ya da Bəhramoğulları deyəsən, orada. Və mən gəldim bir dükanın birinə, soruşdum, ehtiyac səsi bizdə yoxdur, bəlkə orada olar. Mən də çıxdım dayandım belə, deyirəm belə şey olar. Yəni bir mərkəz yoxdur ki, mən ora yazım və yaxud zəng edeyim, o mənə desin ki, filan yerdə var, bu qiymətdədir, geri götür. Yəni ideya o idi ki, mən bunu necə rahat tapım birinci növbədə. Və oradan birinci fikir yarandı. Sonra yavaş-yavaş SMS xidməti bəlkə eləyək, biz oturaq buradan həmin o dükanlarla əlaqə saxlayaq. Məsələn, Elşad müəllimdən soruşum, sizdə varmı? Hə, var. Və istəyən müştəriyə yönləndirim ki, orada var, bu qiymətdədir, gedin götürün. Yəni bu idi. O yaranandan sonra bunun indi təqdimatı qaldı. Yaxşı, bunu biz harada təqdim edək ki, belə bir şey olmalıdır. Və oradan bu ideyələrə burada radioda yarandı ki, madem ki bunu eləmisən, gedin də bu formatda bir veriliş elə. Amma veriliş necə olmalı? Bunu siz yaxşı bilirsiniz ki, biz hələ bilmirdik. Yəni yaxşı veriliş eləyək, amma bu saatı necə dolduraq, nə ilə dolduraq, bu necə olmalıdır? Bu bizim üçün hələ yəni naməlum idi biz bu yola başlayanda. Belə başladıq. Amma deyim ki, mən öz tərəfimdən deyirəm ki, alındı. Məqsədinizə nail oldunuz. Hər dəfə də üstünə qoya-qoya gedirsiniz. Hər dəfə burada də. Çünki partnyorlarımız yaxşı oldu eyni zamanda. Çünki həmişə sizin də məsləhətiniz. Hətta mən bir partnyor mənə zəng eləyəndə ki, reklam istəyirəm, mən zəng edirdim sizə ki, Elşad müəllim, belə bir partnyor var. Necə adamlardırlar? Mən onlarla işləyə bilərəmmi? Layiqdirlərmi? Yoxsa sabahları bizim layihənin adını batıracaqlar, siz də varsınız orada. Yəni bu çox önəmli idi əlbəttə ki. Təbriklər. Təşəkkürlər. Bəs niyə 106.3-ün dairəsi və illər sonra və bir neçə ildən sonra və nə vaxtdan xahiş edirəm onu da qeyd edəsiniz, master class oldu. Anlamları, 106.3-ün dairəsi və master class. 106.3-ün dairəsi əvvəla qeyri-ciddi bir ad idi birincisi, özümüz üçün fikirləşdirdik. Belə də yəni biraz zarafatyana bir ad olsun, yəni brand olaraq təbii ki bu ola bilməzdi. Zarafatyana bir ad olsun, avtomobillə, yolla, nə bilim, ehtiyac səsi ilə, usta və s. fikirləşdi və o vaxt ən populyar olan özü də 3-ün yox, məhz 3-ün dairəsi. Çünki heç kim ona 3 demirdi də, 3-ün dairəsi deyirdilər və 3-ün dairəsi deyərək oradan yapışdıq ki, elə bizdə də 106.3-dür, gəl onu bununla əlaqələndirək. Belə də yarı zarafat bir adamdan başlayaq, verilişdə də sadəcə yəni. Nə qədər davam elədi o master? 106.3 və master klasına bax keçdi. Davam elədi, səhv eləmirəmsə 2 il əvvələ qədər, 2018-ci ilə qədər səhv eləmirəmsə davam elədi. 2018-də artıq yay mövsümünə çıxandı, çünki bizim artıq sayt layihəsi başlamalı idi. Niyə master klas? Yəni bu artıq yay dövründə mənim düşündüyüm bir ad oldu. Yəni mən tətilə getdim və düşündüm ki, mən tətildən qayıdanda artıq 106.3 dairəsindən qayıtmamalıyam. Çünki bu ad artıq belə deyə də mənim üçün və bu həm də nə burada əsas
əsasən Roman adı. 2016-cı ildə məhz sizinlə bərabər bizim ilk səfərlərimizdə. Sizinlə bərabər Avropaya etdiyimiz səfərlərdən. Yəni, çünki mənim əvvəlcə bu da yox idi ağlımda. Və sizinlə bir neçə səfərlərdən sonra Avropa ölkələrinə, zavodlara və s. Mən orada özümü təqdim edəndə, bilmirdim necə təqdim edeyim ki, mənim verilişimin adı nədir? Ona ilk başa salıq 106 üçün dairəsi nədir? Və başa düşdüm ki, bu düzgün deyil. Əgər sən brendləşirsənsə, sabahları sayt və yaxud siz dediyiniz kimi başqa bir qollar yaranacaqsa burada. Deməli, bunun adı bir hamının anlayabiləcəyi üst səviyyədə bir ad olmalıdır. Həmin o yay tətilində mən Türkiyədən qayıtdım və hətta orada da bütün günü beynimdə fırladırım ki, mən buna nə ad qoyum. Cürbəcür adlar və axırı master, yəni usta sözünü eyni zamanda özündə birləşdirən usta dərsləri və həm də master class, yəni bildiyimiz 2-3 mənalı bir sözdən yapışır. Hətta mənim yadıma gəlir 2017-ci ildə bizdə İyun ayının 1-dəki 1-ci aktiv qrupun konferansını keçirəndə biz də orada şeflər master class göstərəndə bu haqqda söhbət eləmişdik. Bəli. Adı dəyişmək fikrini orada demişdiniz biz. Bəli. Biz bilirdik. Amma siz demişkən o şuur altı master class hardası formalaşdı? Var idi, var idi. Təbriklər. Təşəkkürlər. Bir neçə standart deyim buna belə, şablon sollar deyim, amma bunu biraz dəyişmişəm. Mən sizə məsələn ən sevdiyiniz kitab, ən sevdiyiniz rəng, ən sevdiyiniz idman demək istəmərəm. Ən yadda qalan hadisə bu 7 il ərzində, avtomobil verilişində, burada mı və ya başqa bir səyahətdə mi, ən belə qəribə bir hadisə nə yadınızda qalır? Vallahi çoxdur. Yəni birini seçmək həqiqətən çətin olardı. Studiyada çox maraqlı şeylər oldu. Yəni ustaların hansını soruşsanız, Qurban ustanın burada yıxılmağından danışacaqlar. Yəni məsələn bizim o qırıq kreslomuzda danışdı zarafatla və birdən arxaya getməklə Qurban ustanın bura yıxılması və mən efiri davam etdirə bilmədim. Mən dayandım, gülməkdən danışa bilmədim və dayanıb ara verdim. Ondan sonra efirə davam elədim. Amma həqiqətən mən belə başa düşürəm ki, bizim ən çox yadımızda qalan bizim təbii ki, avtomobil üzərində şəhərə çıxan, yəni bu layihələrimiz də olub ki, şəhərdə bu verilişi layihəni təqdim eləmişik və insanların, məsələn, bu ötən ilin sonunda biz bu deməli avtomobil üzərində şəhərdə təqdimat edəndə mən açığı düşünürdüm ki, hədə indi bizi dinləyən var, amma hansı neçə faiz dinləyən var, bunu sən bilmirsən ki, radionun belə bir dəqiq göstərici yoxdur. Kimi dindirsə deyəcək ki, hamı məni dinləyir. Azərbaycan yeganə ölkədir ki, belə çıxır ki, 9 milyon hamı eyni anda eyni adama baxır. Çünki bütün aparatlar deyir ki, hazırda 9 milyon bizə baxır, bizə qulaq asır. Yəni bu özü gülməlidir özlüyündə. Amma o bizim şəhərə çıxmağımız o 3 saat ərzində mən anladım ki, həqiqətən də çox böyük reytingi var bu verilişin və biraz özümü yığışdırdım. Amma səfərlər öz yerindədir. Yəni ən çox səfərlərlə dolu. Sualda da var idi. Siz məni qabaqladınız. Mənim gözlərimdən oxudu sualda. Ən yadda qalan səfər. Yəqin ki, birinci ən çox yadda qalan olur həmişə. Çünki 2016-cı ilin mart ayının 21-22-si idi belə. Mən Gəncədə idim həmin vaxtı, biz bayram ərəfəsində çıxmışdıq gəzməyə və gün orta idi, namaz vaxtı idi, o da dəqiq yadımdadır. Mən dayanmışdım Gəncədə həmin o Şah Abbas məscidinin yanında. Və sizə təbrik mesajı yazırdım, sizə təbrik yazdım, siz də mənə yazdınız, çox sağ ol. Sonra yazdınız ki, hazırlaş. Özü də belə də yazmışdınız dəqiq. Hazırlar, səni İtaliyaya aparıram. Belə bir şey yazdınız. Mən dedim ki, İtaliya nədir? Yəni, çünki bizim layihədə belə bir şey yox idi və ümumiyyətlə mən təsəvvür eləməzdim ki, bizim hansısa növbəti belə bir adımlarımız ola bilər. Sonra siz biraz detallı yazdınız ki, gələrsən Bakıya danışarıq və bizim bu işlə əlaqədar orada zavoda getməyimiz və s. Bu mənim üçün həqiqətən də yəni, çox yeni bir mərhələnin başlanğıcı idi. Düzdür, ona qədər mən demirəm ki, ilk dəfə Avropaya getmişdim. Amma bu məqsədlə, məhz zavod, məhz sənin özünün adi turist kimi gəlib girə bilməyəcəyin yerlərə girməyin və orada öyrəndiklərin, oradakı danışıqların, o insanları, oradakı mühəndisləri, bu sahənin adamlarını tanımağın məni mənə gəlir ki, daha da formalaşdırdı və mən daha əmin oldum bu sahədə. Və bu İtaliyanın Pescara şəhərində sizinlə bərabər Dekon zavodunda etdiyiniz. Ondan sonra bir neçə zavodlara bərabər getdik. Ondan sonra təbii ki, boş. Amma ən çox yadda qalan o. Bəli. Çünki birinci idi həm də. Ən yadda qalan dinləyici. Ən yadda qalan dinləyici birini desəm, o deyir, ağa kəsəm Qarənciyə. Bayaqdakı dinləyicidən gələn bir sual mı deyim, dinləyicidən gələn bir təklif mi deyim, o sizi çox yadınızda qalıb, o şuur altında qalıb. Ən yeni dövrə gələcək, həmin o 1 manat məsələsi dinləyicimiz ötən ilin axırında belə bir təklif elədi efir baxdı ki, bəs ustalar danışırlar. Çünki mən özüm mübarizə aparmağa çalışırdım, amma bu üsul neyəsə mənim ağlıma gəlmirdi. Yəni elə belə usta... 1 manat sözü yaradırsın. 1 manat sözü usta deyəndə düzəldir deyə o səhvləri. Amma 1 manat həqiqətən işə yaradır və bu cərimədən sonra ustalar əməli başlı Azərbaycanca danışmağı öyrənə bilər. Və biz həm də o pulu bir xeyriyyə məqsədi ilə istifadə edə bildik. Bu mənim özüm üçün bir gözəl bir, belə deyə də, mənəvi qida oldu. Əla.
Mən bildiyim qədər başqa sizin veriliş bu avtomobil təsəllü bizlə danışan, marifləndirən ilk proqram olub və ondan sonra bir neçə proqramlar yaranıb. Bəli. Onlara sözünüz, onlara fikriniz. Fikrim deyəndə ki, yəni təbii ki bunu mən yaxşı qarşılamıram. Birincisi onu deyim. Yəni düzdür, eyni sahədə sizin də, yəni indi avtomobil sahəsində kimsə sizin bir gördüyünüz işi təkrarlayanda siz də eyni reaksiyanı verirsiniz, bilirəm onu. Yəni təklifim odur ki, özləri olsunlar və salam. Yəni indi bilmirəm onu necə qəbul edəcəklər, amma özləri olsalar məncə uğurlu olacaqlar. Aqif bəy, siz bu 7 ildə jurnalist və aparıcıdan çox daha çox avtomobil təsisləri mütəxəssisi olmuşsunuz. Ekspert deyim olmuşsunuz. Ustalar qədər, bəlkə ustalar qədər də olmasa, onların özü bir neçə ustanın. Elə usta var ki, ancaq mühərrikə baxır. Elə usta var ki, ancaq avtomobilin hansısa bir hissəsinə, təkər hissəsinə baxır. Amma sizdə müxtəlif ustaların işlədiyinizə görə o qədər məlumat yaranıb, o qədər professionallaşmışsınız ki, demək olar ki, bir avto ekspert rolunu oynamağa o əzəmiyyə çatmışsınız. Ya aparıcılıqdan, jurnalistlikdən nə vaxtsa avtomobil biznesinə, avtomobil ehtisar biznesinə keçmək həvəsi bir yaranıbmı sizdə? Bu elə bir arzu olubmu sizdə? Bunu da sizdən öyrənmişəm, Beşiktaş müəllim, deyəcəm onu. Yəni, hər öz işini görəndə daha peşəkar olur. Çünki biz sizlə səfərlər ona görə bizə kömək edib ki, bir az çox bu kimi mövzularda, yəni gündəlik iş həyatında sən belə şeylər danışa bilmirsən, amma səfərdə, təyyarədə, nə bilim, orada əlavə vaxtda... Daha yaxşı yolda yoldaş olub. Oturursan, bir az oradan-buradan danışırsan və mən özüm də sizdən dəfələrini soruşanda ki, Eşad müəllim, siz bunu niyə eləmirsiniz, məsələn, eləyə bilərsiniz filan və siz də həmişə... Mən öz sahəmdə peşəkar olmaq istəyirəm, bunu eləmək istəyirəm deyəndə mən bəlkə də ağlımda olubsa bu, artıq ondan sonra unutmuşam. Çünki mən aparıcıyam, mənə həmişə kimsə olub, təkliflər olub, kimsə deyib ki, gəl ortaq olaq, kimsə deyib ki, gəl filan şeyi gət, nəyə edirsən, o yağı çıxardı onu, gedi özümüz gətirək, partadaq, sataq filan. Demişəm ki, mən aparıcıyam, mən reklamçıyam və mənim işim bundan ibarətdir. Mən yaxşı məhsul tapıb dinləyiciyə verəcəm, amma mənim özüm onu gətirməyə geçsəm, mən onda aparıcılıq tərəfdən artıq nəyəsə mütləq unudacam və itirəcəm. Ona görə də belə bir şey olmayacaq. Bəlkə söz işin profesional olmalıdır. Bəlkə bunu atsam, bu işi keçsəm, o başqa məsələ. Amma bugün mən həm aparıcıyam, həm də gedirəm, mal gətirirəm, həm gedirəm, onu eləyirəm. Yox, bu mümkün deyil. Yəni, bu peşəkarlıq deyil eyni zamanda. Məni ayırdığınız vaxta görə çox təşəkkür edirəm, suallara görə çox təşəkkür edirəm. Amma dinləyicilərə belə bir mesajım var ki, sizin ürəyinizdə olan Raqif bəyə qarşı, bu verilişə qarşı, master class verilişinə aid nə suallarınız, nə təklifləriniz varsa, siz bugündən sabahki verilişə qədər, çünki sabah bizim əməkdaşımız Drive Plus haqqında gəlib danışmağa gələndə əli boş gəlməyəcək, hədiyə ilə gələcək. Amma standartlardan fərqli olaraq bu səfər hədiyə hansısa konkret bir avtomobil üçün gəlməyəcək. Bugündən sabaha qədər Raqifə ünvanlandırmış sualların arasından ən maraqlısı, Raqifə ən çox təsir edən özləri, öz studiyası kreativ bir suala görə həmin hədiyə Drive Plus-un, İsveçrə brendi olan da var Drive Plus-un gödəkçəsi hədiyə olacaq. Ona görə siz bugündən sabaha qədər ürəyinizdə olan sualları Raqif bəyə yönləndirə bilərsiniz. Məhz bu verilişlə bağlı. Bəli, bu verilişlə bağlı. 106.3-ün yaranması var, bu 7 illik yaşı ilə mı? Çünki bugün sizin gününüzdür. Biz ona görə bu verilişə mənim gəlməkdə məqsədim, bizim aktiv qrup deyil, onun satdığı məhsul haqqında deyil, sizin verilişin 7 illik nəticəsi bugünə gəlib çatmağızdadır. Və onu da qeyd eləmək istəyirəm ki, mən yenə dönə-dönə təkrar edirəm. Sizin verilişinizin uğuru sürücüləri, avtomobil ehtiyat hissələri satan satıcıları ustalara marifləndirmək olduğu üçün bu yerə gəlib çatıb. Fürsətdən istifadə edərək mən bir az da koronavirusla əlaqədar olmaq, 1-2 dəqiqə vaxtınızı almaq istəyirəm. Hamı evdə otursun devizini mən də demək istəyirəm. Çünki biz məcburiyyət qarşısında, biz xalqın qulluğunda qalmaq üçün biz avtomobillərə ehtiyat hissəsi satırıq onlayn olaraq və onları çatdırırıq. Avtoservis xidmətimiz var. Bu dəqiqə xalqımızın xidmətində olan qurumların avtomobillərinə lazım olan ehtiyac hissələrini çatdırmaq üçün işləyirik. Amma məcburiyyəti olmayan və heç mümkün qədər vacib olmamaq şərti ilə evdə qalıb öz işlərini evdən görsələr daha yaxşı olar. Bizim bu son vaxtlar tanınmış mütəxəssislər, tanınmış insanlar, tanınmış şəxslərimiz radiodan mı, televiziyadan mı, bütün xalqa dinli müraciət edir. Evdə qalın və evdən bunları edə bilərsiniz. Və son vaxtlar mən bilirəm ki, Təhsil Naziri tərəfindən onlayn dərslərin keçirilməsi,
kursların keçirilməsi, özel kurslar olur ki, onlar kurslar keçirilir. İngil psixoloji, dil kursları var. Və hətta mən bu neçə vaxtı öyrəndim ki, bəzi muzeylər, dünyanın tanınmış muzeyləri, onlayn olaraq muzeyləri virtual olaraq pulsuz açıb ki, insanlar evdə otursunlar, o muzeylərə girsinlər. Və hətta sənin bugün buradan Hollandiya gedib Van Gogh'un muzeyinə girə bilmədiyin və yaxud da Louvre və yaxud da Hermitage'a gedə bilmədiyin o anda sizin üçün virtual şəraitlər yaradılar. Bundan istifadə edin və o siyahıda siz də varsınız. Yəni 106.3 FM Raqif bəy masterclass verişdə var ki, çünki siz də bu dəqiqə evdə oturub radioya qulaq atsan, dinləyiciləri maarifləndirirsiniz və bu işdə sizə uğurlar arzulayıram. Bir daha təbrik edirəm. Gələcək uğurlarınızla yenə sevinək, fəxr edək. Və bu da onu bir daha göstərdi ki, Yaşad mənim, sizin bizimlə 7 illik partner olduğunuz təsadüfi deyil. Çünki mən indi efirdən deyəndən sonra bunu hamısı biləcək. Amma efirdən əvvəl siz mənə bugün zəng elədiniz ki, sənə təbrik edirəm və heç bir partnerimizin xətrinə dəyməsin, amma yenə də birinci siz zəng elədiniz mənə ki, təbrik edirəm. Bax, bu da bizim bu, yəni nəyə görə 7 illik biz işləyirik, onun göstəricisidir. Çox sağ olun. Uğurlarınız bol olsun. Təşəkkür edirəm. Aktiv Qrup şirkətinə, elə başda Yaşad müəllim olmaqla şirkətin rəhbəri. Təşəkkür edirəm və bu sürprizə görə də ayrıca təşəkkür edirəm.